İnsanlıq əleyhinə cinayətlərdə azərbaycanlı əsirlərə işgəncələr verməkdə təqsirləndirilən iki erməni silahlısının Ludvik Mikrisyan və Alyosha Xosrovyanın məhkəmə prosesi davam etdirilir. Saat 10-da başlayan məhkəmə prosesində indiyədək zərər çəkən şəxslər ifadə verirlər. Onlar Lyosha və Alyosha ləqəbli bu iki erməni silahlısının onlara əsirlik müddətində verdikləri işgəncələrdən danışırlar. Zərər çəkənlərdən biri ifadəsində bildirdi ki, o Sumqayıt şəhərindəndir və Qubatlı rayonunda əsir düşüb. Ludvik Mikrisyan ona işgəncə verərkən bildirilmiş ki, güya o Sumqayıtda ermənilərin qətlində iştirak edib. Zərər çəkən nə qədər onu inandırmağa çalışsa ki, bu bir təxribat olub və azərbaycanlılar erməniləri qətlə yetirmiklər, əksinə erməni əhalisini evlərində gizlətməyə çalışıblar. Bu hadisələr zamanı zərər çəkən arasında, həlak olanlar arasında elə azərbaycanlıların özləri də var. Buna baxmayaraq işgəncələr ara verməyib. Onun ifadəsinə görə əsirlik müddətində məktəblilər Şuşa türməsinə, Xankəndi türməsinə gətirilirmiş və onlara azərbaycanlı əsirlər göstərilir. Məktəblilərə onları təhqir etmək təlqin edilirmiş. Zərər çəkənlərin ifadələri davam edir. Baxmayaraq ki, həm Ludvik Mikrisyan, həm də Xosrovyan Alyosha təksib eləməyə çalışırlar. Öz günahlarını boyunlarından atmağa çalışırlar. Lakin zərər çəkənlər hadisələri olduğu kimi detalına qədər danışır və bu mütəhəmlərin təbii ki susmasına səbəb olur. Məhkəmə prosesində zərər çəkənlərin ifadələri davam edir və növbəti buraxılışlarda biz məhkəmə prosesi ilə bağlı ən son xəbərləri sizə çatdıracağıq. Realı izləməkdə davam edin.